Özü gicliyə qoyma. Atamın oğlu deyiləm, burundan tökməsən bunları. Yaxşısı budur, qulaq as mənə. Daha lap zəhləmi tökmüşsən. Səni rədd eləmək üçün. Bax, kifayət qədər materialımız da var. Onların əhvalatına görə də 11 sutkon var, lap arxayın ola bilərsən. Hə, burada az yığmış əlinizdən ki, indi də gedib Lorana dadanmışsınız. Ara, bu boyda şəhər azlıq edirsən, hə? Heç olmasa atoğun adından utan. Bura bax, atamla işin olmasın. Bir de sənin nə ixtiyarın var ki, məni heç nə istə tutmasan, hə? Axı, mən nə eləmişəm, nə eləmişəm? Qışqırma. 15 sutka yatarsan, onda bilərsən, eləmişsən. Özün də boğazını yırtma. Boğaz mənim də özüm bilərəm. Axı, mən nə eləmişəm, nə eləmişəm? Birincisi, səni heyvanxanadan qovandan sonra harda işləyirsən? Eh, işləyirəm. Bu da mənim süpürəfkəm, buyur. Bax, bax, keç yerə. Baş. Gözüm üstə. Bax, bax, bax. Xahiş edirəm, mən öləm oldu, mən öləm oldu. Oxu, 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 oxu. Yaxşı, tutaq ki belədir, özünü çapara bilmirsən. Bax, bunu əvvəl-axır sənə başa salacağım. Yox, başa salacağım. Dinləyə görüm, sənə nə ixtiyarın var ki, məni üstün getirmişsə bura, didə, didə! Bura bax, məni özümdən çıxartma. Göstərərəm sənə ixtiyarımı, yığmısız məni boğaza. Dünən səpər əlini öldürüblər, mən düşmüşəm işə, mən töhmət almışam. Bunu mənə nə daxlı var, hə? Hamının yerinə gələ-gələ, mən cavab verəm. Lazım gəlsə cavab verərsən, Lapoyana gedərsən. Dünən də Lorandan ərzə almışam. Nə ərzi, nə ərzi? Tüpürüm o ərziyə. Nişanlı adamam, sən də məni günahkar kimi tutub salmışsan bura. Kimsi iki ayın ərzində üç dəfə gəlib Lorana, girib çayxanaya, rayon mərkəzində ağzından gələni deyib cəmaata. Yaxşı, bunu üçün mən deyilim, hə? Mən deyilim, qardaşım, mən deyilim. Bura bax, bu ya sənsən, ya da sənin dostlarından biri. Düdük. Nə yazırsan? 15 sutka yazıram, sənin üçün. Niyə görə, hə? Elə ona görə, Lorana görə. Vicdanın olsa da, vicdanın olsun. Heç nəsində tutub getirmişsən məni bura, indi də boynuma iş qoysan, hə? Yaxşı, de görüm kim gedmiş Lorana. Nə bileyim? Deməli, sən özün gedmişsən Lorana. Vəssalam, elə böyə də yazarıq. Mən ölüm oldu, sən mənim canım. Baş üstə. Ha, şükür Allah'a işin düzəldi qardaşım. Mən də qaçım, bir adamın yanına gedməliyəm, burada yaxında olur. Deyirlər, pakrişka var onda, xuda hafiz. Bura bax. Ha? Axşam evdə olacaq, ha? Vaxtın olsa bir gələrsən. Gələrəm. Murad! Yaxşı, gedəcəksən ora? Mən nə hayda, sən nə hayda, rəhmətliyin or, rəhmətliyin. Gələk mütləq gedəsən, getsən söz söhbət, bir dəfəlik kəsilər. Hansı pulundan gedim, hə? Mən verirəm. Ara, ora gedməyə bir sənə qədər pul lazımdır. Dünyanın o başıdır. Ara, ora sənə üçün mərdəkandır, bizonadır, nedir sənə üçün, hə, qardaşım? Torpaq getirdin mənə üçün? Getirmişəm, evdədir. Evdədir? Ev yoxdur, bu sağ. Kömək elə mənə, gecikirəm, kömək elə. Gərək bunları dünən aparaydım, gecikmişəm. 150 mat bəs eləyər. Nə bilim, ay Murad, bilirsən, gərək təyərənə uçam, vaxta az qalım. 10 gün qalacağım orada, qalacağım. Daha dilənçi kimi yaşaya bilmərəm ki. Hala, bir də onlar hələ bilir, mən də böyük adam zadam. Sən ölə, sən ölə, sən. Niyə axı dilənçi kimi? Bilet 50 matdan bağ olmayacaq ki. 50 manat? Ola bilər. Bir də ki, Murad, sənin fikrin o bizim müsəlman yaslarına gedməsin, ey. İçki filan olmur. Onlarda başqa cürdür, sən öv. Uruslarda başqa cürdür. Onların yasında vur ki vurasan, vur ki vurasan. Hala xəbərin yoxdur. Bir dəfə bu Rusların məclisində oldum. Stol üstündə nə yoxdur, ay Murad? Arağından tutmuş təzə pivəsinə kimi. Hamısı. Bilirsən, Murad. Zamanə pisdir. Bir də mən də onları qonaq eləməli oldum. Başa düşürsən, neyliyim? Amma mən istəyirəm ki, sən gedəsən. Necə olsa sənin borcundur. Bir də qoy hamı görsün ki, sənin atan kim olur. Bilirsən nə var? Vallah, sənin də yanında xəcalət çəkirəm. Neyliyim, ey? Bir də bu üstü başına hara gedin, ey? Hara gedin. Ora getsən də, getməsən də, əvvəl atasaya kostüm almalıyım.
предоставить слово Тофику Аскерову. Браты и сестры, я плохо говорю по-русски, но 2-3 слова хочу сказать от своего сердца. Когда я был малыш, отец погибнул. Когда я был совсем маленький, но мне много раз сказали, что он хороший человек. Теперь это я своим глазами вижу. Проклятая война. Погибнул много отец. Тоже хорошие люди. Тоже хорошие люди. Мы их дети должны помнить наш отец, мать, которые за нас дали свою жизнь, чтобы мы хорошо жили. Да здравствуй, великая победа над фашизмом! Спасибо, Маша. Позвольте, товарищи, разрешите. Обязательно. Спасибо. Придите к нам в школу, пожалуйста. Расскажите ребятам о Баку, об отце. Спасибо, спасибо. Когда вы придете? Спасибо, Маша. Чок-саун. Да, да, сегодня 6 часов перед школой. Некогда, в 6 часов банкет. Спасибо. Чего на улице? Косись хорошо, да? На улице злой язык будет говорить о тебе, злые глаза будет тебе видеть. А, вот о чем ты беспокоишься. Конечно. Не хочешь, чтобы нас вместе видели, да? Ай-яй-яй-яй-яй. Как тебе не стыдно? Я тебя люблю, ты такие вещи говоришь. Иди сюда. Я тебя прощаю, иди сюда. Ай, Саоли, молодец. Иди. Слушай, молодец. А правда, в Баку нефть по улицам сейчас, да? Нет, тяни-тяни-тю, нефть охраит. Баку красивый, вокруг чистый, сады, Баку 30 раз больше вашего города. Не надо. Что ты? Ты меня боишься? Ты меня боишься? Я мальчик, тяни-тяни-тю, я мальчик, куля листовки, я мальчик. Иди, ты хороший девочка, ай, Алла. Иди сюда, иди ко мне, вот молодец, вот молодец. Ой, Саул. Пусти, ну пусти, тяни-тяни, Брахмара, Тофин, тяни-тяни, Брахмара, Брахмара. Проклятый жизнь. Сейчас нету, да? Нету, нет. А да, 32 года. Раз так можно. Один женщин не видит. Люди армии находят. Туда-сюда гуляют. Я 100 километров дальше от дома попал. Кого-то любит, тоже толкает. Бьет. Ну, что ты хнычешь? Ну, я тебя тоже люблю. Серьезно? Да. Да, Людова, да? Конечно. Я говорю,